Nuş olsun. Çok sağ olun, çok sağ olun. Xahiş edirəm çay için. Bu dəqiqə, bu dəqiqə. Buyurun. Bu dəqiqə. Bizim xəstəxana nümunəvi xəstəxana adı uğrunda mübarizə aparır. Deməliyəm ki, nəzərə çarpacaq qədər bu sahədə işlər görmüşük. Bizim xəstəxanamızın dəhlizinə kiçicik bir ekskursiya buna əyani sübut ola bilər. Atam qardaşım. Anam bacım. Axı sizin ağlınıza hardan gələ bilər ki, bütün bunları daşıyıb gətirmişsiniz xəstəxanaya? Buranı nə hesab edirsiniz? Hə? Sizə elə gəlmirmi ki, siz bu hərəkətlərinizlə nəinki bizim xəstəxananın kollektivini, bütövlükdə səhiyyəmizi və ən nəhayət Hippokratın andını təhqir etmiş olursunuz. Anam bacım, açığımı deyin ki, əgər siz məni söysəydiniz, yox, lap dövsəydiniz də məni bu qədər yandırmazdı. Onu bilin ki, biz tibb işçiləri xəstələrdən axırıncı qəpiyimizi belə əsirgəmərik. Əgər ehtiyac olarsa, biz onlara lazım olan bütün dava dərmanları özümüz alarıq. Şükürlər olsun ki, buna ehtiyac yox. Çünki xəstəxanamızın ambarında zəruri olan hər şey kifayət qədər var. Anam bacım, xahiş edirəm, bütün bunları yığışdırın və aparıb qaytarın. Bir də belə hərəkətlərə yol verməyin. İnstitutu qurtarandan bu xəstəxanada işləyirəm. Bu illər ərzində xəstələrin qulluğunda durmağa çalışmışam. Elə bu vəzifəyə də onların xahişi ilə razılıq vermişəm. Düz yarım il məni dilə tutdular. Yaxın qohumlarımı minnətçi saldılar. Mərkəzdə ev təklif etdilər, maşın təklif etdilər. Antalya pulsuz pütyovka. Məni qıra bilmədilər. Lakin xəstələrin xahişləri qarşısında aciz qaldım. İnanın, mən onları tam səmimiyyətlə deyirəm, öz balalarımdan ayrımıram. Onlara bir balaca bir şey olanda, halları dəyişəndə mən özümə yer tapa bilmirəm. Nəysə, üzr istəyirəm. Buyurun, buyurun. Əgər mənim əlimdə imkan olsaydı, öz sağlam orqanlarımı onların xəstə orqanlarıyla əvəz edərdim. Ay, Doktor! Ha? Doktor! Ne oldu ay kız? Ay doktor! Ne oldu? Orada! Ne? Do- De görüm bir topla görüm. Orada doktor! Ay kız, de görüm de. Həqiqət nə qədər acı olsa da şirin yalandan yaxşıdır. Yoxsa xəstəyə bir şey olub. Doktor! Tibb bacısı! Özünü asıp Nə? Bir başlasın, harda? orada! Tibb bacısı özünü asıp. Doktor. Asıp özünü tibb bacısı. Yavaş. Ne olur? Ne olur bak. Hasta. Sakın bırak. Zahmet olmasa ağzı. Ayağını götür. Yavaş. Ağzı sağ olun. Xahiş ederim bir de. Əyləş. Çok sağ olun. Ne oldu sana? Ay kız. Aç gözlerimi görüm. Aç. Bu ne oyunda çıkarırsan? Ne olub? Buna ne oldu axı? Səhərdən danışıb gülürdü. Mənə bax. Bəlkə nişanlısı bir zibil qaynadıb. Kişilərdə nə desən gözləmək olar. O deyə ya, mənim axırıncı əlim bir dəfə tutub qonşunun Xahiş edirəm hamını bir ağışını ölçmə. Şəxsən mən. Sakit. Türkiyədəki bacından pis xəbər gəlir. Qardaşını girov götürüblər. Bəs nə olub? Doktor, deyəsən özünə gəldi. Hə, şükür. Deyəsən krizis keçdi. Yavrum, axı nə olub sənə? Biz bir ailəyik. Dərd nə qədər ağır olsa da onu birlikdə dəf edərik. Doktor, mən
daha yaşamak istemiyorum. Axı niye? Hayat benim için mənasını tamamıyla yitirdi. Ömrümde almadığım zərbəni bugün burada öz doğma evime hesap ettiğim xəstəxanamızda aldım. Zərbə? Nə zərbə? Kim vurdu səni? Kim qoydu sənə? Yağburçılıqdır. Polisə xəbər vermək lazımdır. Yaxşı bəs cinayətkar hanı? Odur. Ola bilməz. Çok. Nə? Xəstə? Bu? Hə. Salam Melek. Tez olun polisə zəng vurun. Polis zat lazım deyil hələlik. Özümüz ayırt edək, görək nə olub sonra. Hə, de görək nə olub. Doktor. Xəstəni otağa çağırdım ki, iğnəsini vurum. Elə təzəcə şprisi doldururdum ki, gördüm xəstə cibimə nəsə qoydu. Baxıb görsəm, nə? Nə? Məhməd Əmin. Nə? Pul. Rüşvət basıb cibimə. Rüşvət? Mənim rəhbərlik etdiyim xəstəxanada rüşvət... Neçə illik praktikamda birinci dəfədir ki, belə negativ halla rastlaşıram. Əlbəttə ki, heç kimdə günah yoxdur. Bütün məsuliyyət mənim üzərimə düşür. Demək belə. Mən yaratmaz rəhbər olduğum üçün bu hadisə baş verdi. Doktor, elə demeyin qurban olum. Günahkar varsa da ancaq odur. Naxələf insan. Gör bizim haqqımızda necə pis fikirdədir. Dəhşət, dəhşət. Daha demir ki, mən devlətdən aldığım məvacibə necə bunun kimisini dolandıra bilərəm. Vicdansızın biri vicdansız. Dayan. Ay balam Bəsir sen bunun seviyesine inme. Bəsdir! Doktor, kurban olum sana icazə ver. Mən bunun üzülərdə bir cırıq eləyim ki, bəlkə ürəyim soya. Doktor ben de polis çağırmak lazımdır. Doktor, mən çox üzr istəyirəm ki, sizin daxili işlərinizə müdaxilə edirəm. Bəlkə məsələnin daha humanist həlini tapmaq mümkündür. Siz tamamilə doğru buyurursunuz. Biz başqa cür edə də bilmərik. Xahiş edirəm. Bu məsələ bu otaqdan bayıra çıxmamalıdır. Bir kəs bu barədə bir şey bilməməlidir. Buna isə xahiş edirəm. Əvvəlkindən də artıq qayğı göstərməlisiniz. Əzizim, başqa cür ola da bilməz. Axı biz ən humanist bir peşənin sahibləriyik. Atam qardaşım, bura xəstəxanadır, müalicə də, yemək də, hər şey pulsuzdur. Bəli ağa. Gör biz xərcə düşüb nə qədər ərzaq meyvə almışsınız. Buna ehtiyac vardımı? Əllərin ağrımaz. Atamın yoru üçün. Əgər mən bilsəm ki, xəstələr nədənsə korluq çəkir, vallahi dilimə heç nə vurmaram. Əlimə keçəni gətirib dürtərəm xəstənin boğazına. Atam qardaşım, bax belə hərəkətlərinizə görə cəmaatda elə fikir formalaşır ki, güya xəstələr xəstəxanada korluq çəkir. Amma özünüz görürsünüz ki, bu belə deyil. Hippokratın qəbri üçün bunlar mənim uşaqlarımdan yaxşı qidalanırlar. Xəbəriniz var ki, bu xəstəxanaya düşmək üçün əldən gedənlər, cürbəcür natəmiz işlərə əl atanlar var. Zəng elətdirirlər, adam göndərirlər, rüşvət təklif edirlər. Amma faydasız yerə.
Niyə? Ona görə ki, bu xəstəxanaya düşmək üçün yalnız və yalnız bircə şey lazımdır atam qardaşım. Xəstəlik. Bağışlayın həkim. Buyurun. Mən sizi işdən ayırıram. Buyurun. Biz orada məsləhət elədik. Qərara gəldik ki, pul yığaq. Bu 6-cı palatada ayağı kəsilən kimsəsiz xəstə var ha. Ona bir qalyaska almaq istəyirik. Malades. Əgər mümkününüz varsa. Nə? Mümkününüz varsa, bu nə sözdür deyirsiniz? Dövlətdən o qədər məvacib alırım. Bunu saxla. Nəvəmə və hesabət söz vermişdim. Eybi yox, nəvəm gözləyər. Ta ki bizim xəstələrin işi düzəlsin, anam bacım. Buyur, 2000 manat. Çox sağ olun. Nəvəm gözləyər, gələn maaşdalaram. Çox sağ olun. Anam bacım. Zəhmət olmasa, onu ver bura. Buyurun. Ha, xoş getdiniz. Çox. Buyurun, yaxşı yox. Gedə bilər. Bağışlayın doktor. Buyur Nəzim. Mane oldum. Yox. Bazara gedirlər. Sabahın menüsünü təsdiq edin ki, ərzaq alıb gətirsinlər. Qorxutdun bizi. Demək belə səhər yeməyi, yağ, bal, qaymaq, əla. Onları tapşır təmiz bal alsınlar. Əgər tapmasalar, sürücünü göndərsinlər Kəlbəcərdən. Orada olmamış olmaz təmiz bal. Çoxdan. Nahar yeməyi. Borş, lülə, balıq kebabı, toyuq ləvəngisi, meyvə, şirələr, balıq ləvəngisi də olsun. Ancaq de ki, natural şirələr alsınlar. Mən xəstələrə paraşok icazə vermirəm. Şam yeməyi, 8 cür salat, 14 cür olsun salat. Veçina, 4 cürə kalbasa, 8 cürə kalbasa. Dil, kürü. Bəs polnik. Yaddan çıxıb. Eyb yox, göndərin Güllü oğluna. Orada olmasa Həsən oğuldan. Qəşəng, gözəl belə tortlar və cürə-bəcürə pirojnalar. Ondan sonra mütləq hər xəstəyə 300 qramdan az olmaq şərti ilə qoz və kişmişlər. Çox xahiş edirəm. Əgər yeməsələr, bir təhər başlarını alladın, nə bilim, musiqi çaldırın, nağıl danışın. Amma elə edin ki, o qozları yesinlər. Buyur Nəzim. Çox sağ olun. Nədir? Bəs eləmir? Bəs eləmirsən? Yox, bəs eləməlidir. Ha. Gərəkdən artıq yığılıbdır. Deyirəm, pulun artığına, xırda para süvnirlər alarıq. Bu xəstələrin yanına gələnlərə hədiyyə verərik. Əla fikirdir. Sənin başın çox gözəl işləyir. Bilmirəm bu kişilər niyə səndən yan qaçırlar ki? Ağrım onların ürəyinə. Mən özüm onlardan qaçıram. Bir də ola mənim nəyim kişi də eksikdir. Yerim məlum. Dünən əyləncə mərkəzinə getmişdim. Oranın üzvüyəm axı. Najordan çıxdım, saunadan çıxdım, hovuzdan çıxdım. Elə istədim təzəcə girim restorana ki, bir kağızıma çörək qoyum. Alo? Bəli, eşidirəm. Buradadır. İndi deyərəm. Səni çağırırlar. 13-cü palatda xəstə altına batırır. Onu da mən qaçım. Gerisini sonra gəlib danışaram. Nə olar ki, nə olar ki? Bugün bizim en xoşbəxt günlərimizdən biridir. Sizinle ayrılmak ne kadar çətin olsa da, tam müalicə olunaraq sağalmağınız bizi çok sevindirir. Əzizim, sizə can sağlığı, yenə də can sağlığı arzu edirik. Buyurun. Atam qardaşım, xahiş edirəm, bunu bizim kollektivin adından qəbul edəsiniz. Xahiş edirəm, yox, xahiş edirəm. İlk vaxtlar xərcləyirsiniz. Nəyə ehtiyacınız olsa da utanıb çəkinmədən zəng edin, utanıb çəkinməyin. Xahiş edirəm, buyurun. Özünüzə müğayət olun, istirahət edin. Gəlin, xahiş edirəm. Buyurun. Eləşə xahiş edirəm. Eləşə. Hə, bax əzizim, beləcə işləyirik, yaşayırıq
öz missiyamızı yerinə yetirməyə çalışırıq. Ancaq Hippokrat andına həmişə sadiq qalmağa çalışırıq, həmişə. Kalk görüm sana ne oldu? Vay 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 vay. Bu yanıb ki. Cehenneme yansın. Bu saat benim gözüme kamera görünür. Bakın görün buna ne oldu? Buna. O infarkta oxşayır. Öz də hapşırnısına. Öyleyse köməkləyin də doktor. Vaxt gedir axı. Hə. Vaxt gedir əzizim. Vaxt qızıldır. Qızıl nədir? Puldur. Qohumları varmı? Ne? Qohum? Qohumun bura ne dəxli var? Sizin gözünüzün qabağında insan canı ilə əlləşirsinizsə, mən sizi başa düşə bilmirəm. Başım var ki başa düşəsə. Alə bunun qohum əqrəbəsi gəlməsə mən buna yaxın dura bilərəm. Siz nə danışırsınız ilahi? Mən yuxu görürəm, nədir? Bayaqdan gördüklərim yuxuydu, ya indi? Biyaqkilar kamera üçün idi. Bəs Hippokratın andı necə olsun, hə? Bu gizli ki. İndi nə deyirsən? Atam, duraq ayağa. Biz balalarımıza Hippokratın andını yedirdi. Özə gəl. Ha. Bu boyda yalan olur ha. Yox. Ben dözdüm. O dözmedi. Gülüş can dermanıdır, dolanır elden ele. Bir kısmet ömrümüz var, yaşayak güle güle. Gülüş bayağı olmaz, hikmeti var derinde. Afak gülür güldürür, düşündürür yerinde. Gülüş bayağı olmaz, hikmeti var derinde. Afak gülür güldürür, düşündürür yerinde. Dostum ile yaşa ki hayatta izin olsun. Kederi benim payım, gülüşü sizin olsun. Gülüş bayağı olmaz, hikmeti var derinde. Afak gülür güldürür, düşündürür yerinde. Gülüş bayağı olmaz, hikmeti var derinde. Afak gülür güldürür, düşündürür yerinde. Düşündürür yerinde. And içirəm, ömrüm boyu yüksək həkim adını uca tutacaq, bu peşənin paçlığını qoruyacağam. İşə başlayan andan bütün qüvvəmi, bilik və bacarığımı, insanların sağlamlığını qorumasını həss edəcəm. Peşəm üzrə vicdanla çalışacaq, tibbi yardım göstərməyi özümə borc hesab edərək bu işə həmişə hazır olacaq. Xəstələrə və peşəmlə bağlı təmasda olduğum adamlara yüksək qayğı və diqqətlə yanaşacaq. Həkim etikasına həyatım boyu əməl edəcək, həkim sirlərini qoruyacağam. Aldığım biliklərlə kifayətlənməyəcək, ixtisasıma daha dərindən yiyələnmək üçün daim oxuyub öyrənəcək, bilik və peşə səriştəliyimi dönmədən artıracağam. Həmkarlarımdan öz köməyimi əsirgəməyəcəm. Xalqımın və dövlətimin qarşısındakı məsuliyyət hissini unutmayacaq.